Son vaxtlar ölkəmizdə koronavirusa yoluxma sayının kəskin şəkildə artması müşahidə olunur. İnfeksiyanın yayılmasının qarşısını almaq üçün məktəblərin fəaliyyəti də noyabrın 2-sindən dekabrın 1-nədək onlayn sistemə keçib. Bu tədris forması ilə bağlı fikirlər isə müxtəlifdir. Mən 7-ci sinif şagirdi Emil İmanov. Onlayn dərsdən razıyam, amma dostlarım üçün də darıxıram. Onlayn təhsili mən çox dəyərləndirirəm. Şagirdləri qorumaq üçün mütləq bu təhsil sistemi lazımdır. Çünki gedib hər hansı bir sinifdə, hər hansı bir auditoriyada istər-istəməz əgər şagird tələbə oturursa, bir-birinə keçərsə bu böyük bir fəlakətdir. Təbii ki, bunu həmişə öyrəşdiyimiz ənənəvi təhsilin analoqu kimi qəbul etmək olmaz. Ancaq onun tamamlayıcısı kimi, ona bir köməkçi, bir addım kimi təbii ki, çox gözəl bir şeydir. Ekspertlər isə bildirirlər ki, onlayn tədrisin üstünlükləri ilə yanaşı bəzi müxtəlif texniki problemlər də var. Bu da şagirdlərin tədris prosesində iştirakına mani olur. Ona görə də uşaqların virtual platformalarla birlikdə dərsliklərdən də istifadə etmələri tövsiyə olunur. Bugün ölkənin 4447 orta ümumi təhsil məktəbində 1,6 milyon şagird təhsil alır və onun yalnız 440 mini paytaxt Bakının payına düşür. Bu deməkdir ki, regionlarda 1 milyon 200 min şagird var və regionlarda biz bilirik ki, şagirdlər üçün internetin əl çatanlığı, eyni zamanda İKT abadanlıqları, kompüter, planşet, telefon o qədər də çox deyil və digər tərəfdən 30 mindən çox ailədə 2 və daha çox sayda təhsil alanlar var və bunlar eyni vaxtda məsafədən onlayn distant təhsilə qoşula bilməzlər. Distant təhsil təkcə Microsoft Teams proqram vasitəsilə həyata keçirilmir. Sadəcə onlardan tələb olunur ki, başa düşmədiyi mövzuları Microsoft Teams vasitəsilə müəllimlərindən, eyni zamanda teledərs vasitəsindən əldə edə bilərlər. Distant təhsil əvvəllər məcburiyyətdən yaranan təhsil forması kimi qəbul olunsa da, artıq dünyada yeni trendə çevrilib. Müsahibim Kəmran Əsədov deyir ki, indi tədris formasında ən vacib məqam yeni qiymətləndirmə meyarlarının hazırlanmasıdır. Günel İlqar, İlkin Məmmədov, Telisəhər.